Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli Kanal 3 izləyiciləri. Kanal 3 efirində, bugün bazar efirimizdə, açıq söz proqramının bazar efirində sizə çox önəmli bir məsələ haqqında artıq bir neçə aylardakı cəmiyyəti düşündürən, biraz da qəlbimizi incidən məsələ haqqında danışacağıq. Əslində o qürur məqamıdır, millətin qürur məqamıdır, amma niyə problemlərdən danışırıq? Çünki hər halda problemlərlə danışanda onun həlli yolları da düzəlir. Əzizləyicilər, ötən il, noyabr ayının 8-də millətimiz son 100 ilin ən böyük qürurlarından birini yaşadı. Şuşa fəth edildi. Şuşa geri alındı. Şuşa azad edildi. Həmin tarixdən bir neçə ay sonra Şuşaya səfərlər başladı. Əsasən, dövlət nümayəndələrinin, dövlət yetkililərinin, rəsmilərin səfərləri oldu. Şuşada Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Sayın Recep Tayyip Erdoğan'ın Azərbaycan Prezidenti ilə görüşünün şahidi oldu. Şuşada musiqi festivalının şahidi oldu. Hər halda bunlar bizi sevindirir. Amma bizi ən çox sevindirən nəsnə təbii ki, Şuşaya millətimizin, şalların yerləşməsi olacaq. İnşallah o günü də görəcəyik. Amma Şuşaya mütəmadi səfərlər təşkil edilir. Bu səfərlərdə hansı kriteriyalar əsas götürülür, kimlər gedir, kimlər gəlmir. Əslində, söhbət bizdən bir jurnalist kimi getmir. Gedənlərlə bağlı artıq narazılıqların şahidi olduq və gedənlərin də narazılığının şahidi olduq, getməyənlərin də narazılığının şahidi olduq. Bugünkü verilişimizdə bir getməyən dəvət elədik. Milli Mədəniyyətin Təbliğ İctimai Birliyinin rəhbəri, filologiya üzrə fəlsəfə doktoru Jalə xanım bizim canlı bağlantımıza qoşulmalıdır. Təəssüf ki, onunla bağlantımız alınmayıb hələ ki. Və bir də Azərbaycan Aydınlar Partiyası sədrinin birinci mavini, tanınmış QT təmsilçisi Qorxmaz İbrahimli də getmişdi və onun təəssüratlarını eşitmək istəyəcəyik. Qorxmaz bəy hal-hazırda bizim canlı bağlantımızdadır. Qorxmaz bəy, xoş gördük sizləri. Xoş gördük sizləri və tamaşaçılarınızı salamlayıram. Hər kəsə sağlıqlı, gözəl gün diləyirəm. Təşəkkürlər Qorxmaz bəy. Bir də təkrar eləmək istəyirəm ki, verilişimizin iki qonağı var. Jalə xanımla hələ ki bağlantımız bərpa olunmayıb. Bir neçə dəfə cəhd elədik. Amma verilişimiz boyunca yenə Jalə xanımı gözləyəcəyik. Amma Qorxmaz bəy yeni qayıdıb. Qaydandan sonra Şuşaya səfəri ilə bağlı təəssüratlarını eşitdik və onu sizlərlə bölüşmək istədik. Ümumiyyətlə Şuşada durum necədir? Əslində, mövzu budur ki, Şuşaya səfərlər, bu şəkildə səfərlərin nə anlamı var? Bəzən buna turist səfərləri də deyirlər. Ümumiyyətlə, Şuşa təəssüratlarınızı eşidək, sonra problemlərdən danışaq. Lütfən, biraz arxaya oturun ki, kadrdan çıxmayasın. Çox təşəkkür edirəm. İzləyicilərdən də çox xahiş edirəm ki, proqramımızı bəyənsinlər, paylaşsınlar. Qorxmaz bəy canlı efirdədir. Demək, öncə onu deyim ki, Şuşa ilə bağlı söhbətə başlanmışdan öncə biz Ağdam səfərimizdə olmuşdu. Onunla da bağlı qısaca bir məlumat vermək istəyirəm. Ümumiyyətlə, Şuşanın, Qarabağın azad olunması, böyük əksəriyyətinin azad olunmasından sonra və Şuşanın azad olunmasından sonra bildiyiniz kimi ilk səfərlər ora diplomatik nümayəndələrin oldu, dediyiniz kimi dövlət rəsmlərinin oldu və ardından müvafiq qurumların nümayəndələri, dövlət qurumlarının, deyək ki, elektrik şəbəkə, Azərsu və s. digər qurumların nümayəndələri normal olaraq, təbii olaraq oraya göndərilməli idi ki, alt yapını, necə deyirlər, hazırlasınlar. Biz isə ictimaiyyət nümayəndələri olaraq, həm siyasi partiyaların nümayəndələri, həm ictimaiyyətin nümayəndələri gediblər. Bunu da mən normal hesab edirəm, çünki Azərbaycan tək içə qapılı bir ölkə deyil və bu beynəlxalq aləmə yayılmalıdır. Görülən işlər istər daxildə, istər xaricdə bunun təbliğə aparılmalıdır. Hesab edirəm ki, bu baxımdan Azərbaycan dövləti düzgün siyasət yürüdür. Biz ilk dəfə Ağdama gedəndə mən çox təsirlənmişdim, hələ də onunla bağlı yazı yaza bilməmişəm. Çox dağıntılar, çox gerçək bir vəşillərin şahidi olduq ki, yəni bir insanlıq dışı bir şeylər eləmişlər, onları xarabalığa çevirdilər. Amma
Şuşa'ya gedəndə təbii ki, Şuşanı qurulu görəndə adam sevinir. O yol boyu gedən işlər, yol çəkilmə işləri və s. bizi çox sevindirdi, məmnun elədi və bununla bağlı, yəni ətraflı danışacağıq. Düzdür, hələ o söhbətlərimizi kənara çıxmaq şərtilə bir də getdiyim gün yazdığım status xaric mən hələ bir yazı yazmamışam, geniş bir yazı, yəqin ki, gələcəkdə oxucularımıza və ictimaiyyət nümayəndələrinə çatdıracağıq. Təşəkkürlər Qorxmaz bəy. Bir də tənqidi yanaşmanız var. Gözləntilərinizin əksinə olaraq nələr gördünüz ki, onları gözləmirdiniz? Məncə başdan yaxşıları danışaq ki, sonra acısını gətirəndə də görsünlər ki, biz hər tərəfi deyirik. Yaxşılarla bağlı sual verdim, dayandınız, düşündüm ki, yaxşılarla bu qədər. Hə, mən çox uzun danışmaq istəmədim ona görə. Yəni Şuşa səfərləri çox gözəl təşkil olunub. Hər halda bizim getdiyimiz səfərdə ən üst səviyyədə təşkil olunmuşdu. İstər minik vasitələri, istər yolcuların yolda istirahəti, qidalanması və lazımi nöqtəyə, yəni Şuşaya gedib çatmaq çox yüksək səviyyədə təşkil olunmuşdu. Təhlükəsizlik baxımından hər şey təşkil olunub. Xüsusən qeyd edeyim ki, artıq yol, Şuşa yolu çox gözəl işlənib, hazırlanıbdır və orada bir müddət sonra zənnimcə o deyildiyi kimi turist səfərlər falan, turist deyil bu səfərlər. Bu səfərlər yəqin ki, keçmişdə qalacaq, insanlar normal gedib gəlməyə başlayacaqlar. Çünki mən gördüyüm qədərindən, göz müşahidələrimlə, gözləmlərimlə gördüyüm qədərindən Füzulidən başlayaraq ərazidə kifayət qədər əkin sahələrində iş gedir, başqa yerlərdə iş gedir. Allaha şükürlər olsun ki, insanlarımız əmin-amanlıqla çalışmağa başlayıblar müəyyən yerlərdə. Və Şuşa, Şuşanı gedib qurulu görmək bizim qürur yerimizdir, sevindiricidir və nə deyim mən sizə, Şuşanı bir zaman hansısa xəyanətlə, nə ilə və kənar güclərin dəstəyi ilə bizdən qəfildən işğal edib aldılar, böyük itkilərimiz oldu. Amma bizim cəsur əskərimiz, Allah şəhid olanlar ruhunu şad eləsin, qazilərimiz sayəsində təsəvvür eləyin, daş altından bir divara dırmaşmaq kimi qalxıb Şuşanı azad elədilər. Heç bir dağıntı demək olar ki, düşmən eləyə bilmədi. Necə deyirlər, o tualet daşını belə oğurlayıb aparmaq imkanları olmadı. Bu baxımdan yəni çox yaxşı təşkil olunmuşdu. Getdik Şuşanı bildiyimiz, mən məsəl üçün Şuşanı bilən insan olaraq, əvvəllərdə olmuş insan olaraq, döyüşmüş, o torpaqlarda döyüşmüş insan olaraq, təbii ki, xatirələrimizdən yaşadıq, orada şəhid olanlarımızın ruhuna dualar oxuduq. Amma iş bununla bitmir. Şuşada dövlət böyük layihələr həyata keçirir, bu hazırlıqlar görməyə başlayır. Yenə də məmur axsaqlığı var burada, məmur ləngiməsi var. Bu məmur ləngiməsi işləri körlüyür. Məsələn, biz Ağdama getdiyimizdə Emin müəllim, orada prezidentin səlahiyyəti nümayəndəsi, bir növ fəhlə paltarında insanların arasında gəldi, bizi qarşıladı, bizlə bərabər keçdi, bütün layihələri əzbərə danışdı, göstərdi, görürsən ki, adam çalışır, işləyir və lazımi məlumatı verir, hara, necə azad olunur, plan nədir, necə olacaq. Təəssüf ki, Şuşada biz bunu görmədik. Şuşada prezidentin səlahiyyətli nümayəndəsi Aydın Kərimovdur, səhv eləmirəmsə. Prezidentin səlahiyyətli nümayəndəsi, məsəl üçün, biz getdik 100 nəfər, 100-dən biraz artıq adam getmişdi. O 100 nəfərin qarşısına çıxıb bir çox bilgiləri verməliydi. İnsanlar ora şəkil çəkdirməyə getmirlər. İnsanlar ora gedib, hə, Şuşanı mən gördüm deyə bir şey yoxdur və yaxud da kimsə zəvvar deyil ora getsin. Şuşa bizim bugün və sabah müqəddəs yerimizdir, müqəddəs nöqtəmizdir. Amma orada ictimaiyyət nümayəndələrinə, jurnalistlərə bilgili insan bilgi verməlidir. Bilgili insan da kimdir? Prezidentin səlahiyyətli nümayəndəsidir orada. Təəssüf ki, biz onu görmədik, bunu dinləmədik. Halbuki, dediyim kimi, ictimaiyyətin nümayəndələrinə bilgi vermək o deməkdir ki, beynəlxalq aləmə sabah bir çox məlumatlar yayılacaq. Bu baxımdan mən öz narazılığımı orada da bildirdim, başqa yerlərdə də bildirdim, gələcək yazılarında da bildirəcəm. Qorxmaz bəy, təşəkkür edirəm. Mən belə düşünürəm ki, Şuşaya səfərlə bağlı sizin narazılığınız yoxdur, amma Şuşadakı səfərin təşkili və Şuşada qarşılanma ilə bağlı sizin narazılığınız var, eləmi? Bəli, yəni qarşılanma ilə bağlı deyil, yəni insanlara bilgi aktarılması ilə bağlı. Məsəl üçün, dövlət ora azad olunandan sonra
bilirsiniz, məscidin təmiriyle, yeni məscid ikincisiyle məşğuldu, yeni mega layihələr var, dövlətin bunları gerçəkləşdirir, gerçəkləşdirməyə başlayıb, bir çox işlər gedir, çox yüksək səviyyədə gedir. Amma bir dənə xarı bülbül logosunu oraya qoymaqla, deyək ki, müəyyən şeylərlə iş getmir, insanlara bu çatdırılmalıdır, görülən işlər çatdırılmalıdır. Mənim narazılığım bununla bağlıdır. Məsəl üçün, Vaqifin məqbərəsi bərpa olunubdur. Vaqif bir şairdir, Şuşada İbrahim xanın vəziri olub filan, yəni bunlar tamamdır, məqbərə Sovet dönəmində olub, bu bərpa olunub, dövlətimiz yaxşı elədi, təmir elədi, bərpa elədi. Amma başqa işlər görülməlidir ki, o nümayəndələr onu ictimaiyyətə çatdırmalıdır və bu da sabah mətbuat vasitəsindən başqa cürə yayılmalıdır ki, narazı insanlar deməsinlər ki, ora turist səfərinə gedirlər. Turist səfəri hesab eləmirəm. Mən hesab edirəm ki, ora gedən insanlar, siyasətçilər, ictimaiyyət nümayəndələri Şuşada vəziyyəti incəliyib cəmiyyətə çatdırmaq üçün gedirlər. Qorxmaz bəy, anladım. Biz Kanal 3 olaraq dəvət almamışıq Şuşaya. Kanal 3-ün təmsilçiləri səhv edəməsi bir dəfə Zəngilana gediblər. Hər halda mənim üçün maraqlıdır və siz qeyd edirsiniz ki, durumu incələməyə gedirlər. Hansı durumu incələməyə gedirlər? Artıq 6-7 aydır Şuşaya gedişlər var. Prezidentin başının dəstəsi gedir. Adam var 3 dəfə gedib, 4 dəfə gedib. Adam var heç getməyib. Adam var etiraz edir. Bax, Şuşada hansı durumu incələməyə gedirlər? Mənim üçün çox önəmlidir. Mənim şəxsən sosial şəbəkədən izlədiyim budur ki, hər kəs gedir, yaxşı elə gedir, öz torpağımızdır gedir. O Babayev, Elmir Babayev idi səhv eləmirəmsə, Ağdəriyə belə getmişdi, onu həbs elədilər öz torpağımızda. Özümüzündür, bizimdir, Azərbaycanın ayrılmaz hissəsidir. Ora getməliyik, amma necə getməliyik? Bu şəkildə getmək nə vaxta qədər davam edəcək? Şuşa nə vaxt qurulacaq? Şuşalı nə vaxt Şuşaya qayıdacaq? Bu suallar düşündürür bizi. Siz necə bu Şuşaya getdiyiniz bu səfərdə bu sualları cavabını tapa bildinizmi? Xeyr, mən də o cavabı tapa bilmədim və onu deyirəm ki, burada Ağdamda gəldi Emin müəllim, qoydu layihələr orada asılıdır, insanlara deyir ki, məsəl üçün 6 ay sonra, 1 il sonra və yaxud da 5 ay sonra bura bu şəkildə olacaq. Doğru mu? Amma Şuşa ilə bağlı bunlar yoxdur və həmən o narazılıqlar oradan yaranır. Mən hesab edirəm ki, incələmək nəyi deyirəm? Mən getdiyim yol boyu da gördüm, baxırıq gözlə incələdik, görürük ki, burada demək olar ki, təhlükəli vətəndaşın ora yavaş-yavaş getməsi üçün, xüsusən Şuşaya yerləşməsi üçün heç bir təhlükə yoxdur. Təhlükə nədir bugün? Bugün Şuşanın tam hesabatı aparılmayıb hələ. Şuşada nə qədər insan yaşayıb, nə qədər mənzil salamatdır. Demək olar ki, mənzillər hamısı salamatdır. Onlar nə vaxta bərpa olunub, sakinlərə veriləcək. Bu haqda bilgi verilməlidir. Yəni, o mənada mən deyirəm ki, incələməyə incələdik. Mən öz etirazımı da orada da bildirdim yoldaşlarımızın arasında, yol boyu da bildirdim ki, bu cür olmur. Yoxsa hər həftə sonu deyək ki, buradan bir qrup nümayəndə deyək ki, getməyənlər narazı qalacaq, gedənlər getdi, orada şəkil çəkdirdi, qayıtı gəldi. Bu deyil. Bizim işimiz, vəzifəmiz Şuşaya, vətəndaşın deyil Şuşaya təkcə, başqa yerlərdə. Amma Şuşa dağılmamış vəziyyətdədir. Vətəndaşın nə vaxt qayıdacağını bir ictimaiyyət nümayəndəsi olaraq, bir siyasətçi olaraq dövlətdən sormalıyıq və bunun cavabını istəməliyik. Amma cavabı kim verəcək? Hər kəs gözləməlidir ki, kimsə ən yüksək səviyyədən bizə cavab versin. Yox, yerdə nümayəndələr nə üçündür? Onun üçün ki, bu şeyləri insanlara çatdırsın. Belə olanda da, yəni Kanal 13 narazılığını bildirir ki, Zəngilanın ağır vaxtlarında, hələ minadan tam təmizlənməmiş olan vaxtında Kanal 13-ün nümayəndəsi aparılır. Deyək ki, Şuşaya bugün rahat getmək olursa, niyə aparılmasın nümayəndəsi? Belədir. Kanal 13-də sizə savaş dövründə kifayət qədər iş görür. Seçimi prezident aparatı edir. Biz savaş dönəmində Kanal 13 olaraq burada bir arayış verim ki, əzizləyicilər. Evet. Ölkə əhalisinin aparılan rəy sorğusuna görə 44% savaş xəbərlərini məhz Kanal 13-dən alıb. Bunu diqqətə çatdırmaq özümə borc bilirəm. Amma savaşdan sonra Kanal 13-ə qarşı elə hücumlar oldu. Niyə hücumlar oldu? Hücumların əksəriyyətini düşmən, ermənilər elədi. Çünki Kanal 13 savaş dönəmində internetin kəsildiyi dönəmdə xüsusilə işləyirdi, gecə gündüz işləyirdi, izləyicilərimizi informasiyasız buraxmırdı. Sonra da ölkə daxilindən şikayət olundu ki,
Müdafiə Nazirliyinin videolarını yay. Müdafiə Nazirliyinin videosunu yaymayacaqsan, Müdafiə Nazirliyi deyəcək ki, təxribatla məşğuldurlar. Müdafiə Nazirliyinin videosu da yayılır ki, əslində təsdiq olunmuş xəbərlər yayılır. Yəni bu qədər bir çox ağır şərtlərdə işləmişik. Bugün mən ona görə deyirəm ki, ora bir jurnalistin getməsi var, bir QT təmsilçisinin, bir siyasətçinin getməsi var, bir də musiqiçinin getməsi var və sıradan bir əhalinin şalının getməsi var. Bunlar hamısı ayrı-ayrı kateqoriyalardır. Diaspora təmsilçiləri də getdilər, mən şahid oldum. Niyə gedirlər? Niyə QT təmsilçisi gedir? Niyə media gedir? Bunlar müəyyən olunmalıdır. Mən şəxsən şüaya gedənlərin sosial şəbəkədə o dərəni gördüm, cıdır düzünü gördüm. Bunu hamısı gedir, şəkil paylaşır, halal xoşları olsun, yenə deyirəm, öz torpaqlardır. Amma ortaya bir total iş qoymaq lazımdır. Baxın, mən sizdən onu soruşmaq istəyirəm. Siz getdiniz Şuşaya, indi yəqin ki, proqram əsasında getmişsiniz və siz dəstədən ayrıla bilməzsiniz, çünki orada təhlükəsizlik məsələləri də var təbii ki. Nə gördünüz? Şuşa qurulurmu? Şuşanın qurulması ilə bağlı bir neçə nazir, komitə sədri prezidentə müraciət etdilər ki, biz gedək orada, nə bilim, özümüzə villa düzəldək, qurulması dırnaq içindir. Amma prezidentin onlara reaksiyasını gördük. O reaksiyadan sonra prezident dəfələrlə gedib ora. Onun nə anlamı var, bunu bilmək istəyirik. Çünki fərqli-fərqli analizlər var. Şuşanın ətrafı erməni kəndləri ilə doludur. Şuşanın ətrafındakı meşələrdə erməni yaralıları hələ də var. Rus sürmə məramlıları ki, dırnaq içində işğal məramlıdırlar əslində. Onlar da onları gizlədir. Onlar da həmin erməni yaraqlarına aşağı-yuxarı dəstək verirlər. Şuşanı sanki bir təhlükə gözləyir ki, davamlı-davamlı gedib orada bu mesajları vermək. Yoxsa insanlar geri şeydən Şuşada baş verənlərlə yaxından tanış olmaqdan ötürü gedirlər. Bu çox maraqlı suallardır. Yəni bizi düşündürən, əslində nigarənizi suallardır. Baxın, Şuşa qurulur. Şuşa qurulmaqdadır. Yəni bərpa işlərindədir. Amma dediyim kimi, birinci mənim gördüyüm budur ki, yol yüksək səviyyədə yol çəkilir. Yol bitmək üzrədir. Yəni Şuşaya gedən yol bitmək üzrədir. Çox xırda məsafələr çıxmaq şərtilə hər yer yüksək səviyyədə asfaltlanıb. Şuşanın içərisində tikinti gedir. Beton maşınlar, sement ver, beton dök, bu işlər gedir. Amma təhlükəsizlik baxımından qalır. Məsələn, mən bir şeyin şahid oldum, bir yerə çıxdım, bir kənara çıxdım. Orada dedilər ki, zəhmət olmasa qayıdın, sizi oradan snayperlə vura bilərlər. Yəni, bu təhlükə var. Dediyiniz, sülh məramlı deyilən dırnaq arasındakı o sülh məramlı, mən hətta şəklini də bilirsiniz, paylaşmışdım onların. Onlar Füzulidən çıxa-çıxda elə orada dayanıblar. Amma bunlar nə sülh gətirdilər? Sülh gətirmədilər. O 10 noyabr gecəsi, onu danışmaq istəmirəm, yüngül silahla gəlməli olan ağır texnika ilə gəldi ora. Bu bəlli idi. Bugün orada kazarmalar tikirlər. Deməli, burada sülh məramlılıqdan söhbət gedə bilmir. Ətraf meşələrdə erməni snayperlərin olması, erməni terroristlərin olması, bunlar hamısı aydın məsələdir. Amma məsələn, biz mən fərd olaraq, siyasi partiya təmsilçisi olaraq, o cümlədən ictimai təşkilat rəhbəri olaraq etirazımı bildirmişdim ki, 5 kilometr enində koridor olmur. O koridor bugün bizim başımızın bəlasıdır. Bizə sıxıntı yaradır. O biri tərəfdən, yəni, deyək ki, Şuşadan o tərəfə keçmək istəsən, mümkün deyil. Keçə bilməyəsən, deməli, təhlükə var. Bunların hamısı Şuşalıların deyil, Azərbaycan vətəndaşlarının o tərəfə keçməsinin qarşısını alacaq məsələlərdir. Hə, deyək ki, Şuşalı həyatın təhlükəyə atsın, geçsin, orada dayansın, olmur. Ona dövlət təminatı lazımdır. Dövlət də məncə bu sahələri mütləq açıqlamalıdır ki, nə eləyəcək, nə zaman qayıdacaq. Dedilər ki, Ağdama, Füzuliyə 10 ilə ancaq insanlar köçürülür. Elə şey mi olur yəni? Təmizləndi, başqa addımlar atılmalıdır, getməlidir işte. Hər halda 10 il deyən də var, 5 il deyən də var. Fərqlidir ki, təxminən 4 ildən artıq bir müddətdə o işğal məramlar Qarabağda olacaqlar. Necə düşünürsünüz? Onlar gəlməsəydi, yerləşmə daha real, tez reallaşa bilərdimi? Baxın, yəni problemi yaradan, indi deyirlər belə, problemi yaradan elə onlardır. Əslində, 20-ci əsrin sonunda, 80-ci illərin axırlarında, 90-cı illərdə Azərbaycanı orada məğlub eləyən elə onlar oldular. Də?
məğlub olmasına səbəbkar onlar oldu. O silahla, yalın əlindən bu millət ermənidən, işğalçıdan təmizləmişdi o ərazini. İndi də onların orada olmasının bizə faydasından zərəri çoxdur. Hə, yəni Rusiya böyük imperiyadır, nüfus sahibidir, güc sahibidir. Bu mövzudan yanaşanda mən deyərdim ki, deyək ki, illərdir Azərbaycanın xarici siyasəti daxili siyasətindən daha düzgün aparıldı. Balanslaşma siyasəti Rusiya ilə münasibətdə Rusiya bir gücdür və istənilən vaxt erməninin arxasında dursaydı bizə böyük zərbə vurardı. Amma Azərbaycan ondan da silah almaqla bəlkə alıb harasa atdı, istifadə eləmədi. Rusiyanı necə deyirlər, biraz sakitləşdirdi, öz torpaqlarını azad elədi. Amma onlar gəlməsəydilər, onlar yəni ayın 9-unda, mən ona hesab eləmirəm ki, ayın 9-unda elə Putin götürdü, zəng vurdu ki, bu işi dayandıraq. Yox, bu hazırlanmışdı öncədən, ən azından 1-2 gün qabaqdan danışılmışdı ki, belə bir şey eləyək və elədilər. Mən hesab edirəm ki, bu olmamalı idi. Ermənilər təslim olmağa hazır idilər ki, təslim edilər də, təslim oldular da, Ağdərəni, digər yerləri boşaltmadan ruslar gəldilər, onlara nəfəs verdilər. Erməni vətəndaşımız yaşamalıdır orada. Mən hər zaman o fikirdəyim ki, vətəndaş yaşamalıdır. Amma terrorçu oradan itib getməlidir, həbs olunmalıdır. Erməni vətəndaşı mənim dövlətimin vətəndaşlığını qəbul edib yaşamalıdır. Azərbaycan vətəndaşlığını qəbul edib. Necə biz digər az xalq, sayılı xalqlar kimi onlar da yaşamalıdır. İstəməyən gedə bilər. Amma bunun üçün Rus dırnaqarası sülh məramlarının gəlişi bizim işimizi tamamen alt-üst elədi. Yaza qədər Zəngilan mer dəhlizi açılmalı idi. Açıldı mı? Baş nazir müavinləri səviyyəsində iş aparırdılar, görüşmələr vardı. Nəticə nə? Yoxdur. Ona görə ki, bugün Ermənistan deyək ki, baş naziri də belə içəridə çalışır ki, sülh yaransın. Amma bunu qarışdıran kənar qüvvələr imkan verməzdir. Qorxmaz bəy, bəllidir. Bu atan qazaqlardır ifadəsinin bəlkə də 100 ildən artıq yaşı var. Bəllidir. 1905-ci ildə də belə olub, 18-ci ildə də, bugün də, dünən də. Siz necə düşünürsünüz? Bugün Ermənistanda Paşinyanın biraz, yəni söhbət Ermənistanın baş nazirindən gedir. Nikol Paşinyanın biraz da təzadlı yanaşmalar var. Bir tərəfdən qeyd edir ki, biz Azərbaycanla sülh bağlamağa hazırlığımızı ifadə edirik. Digər tərəfdən deyir ki, Zəngəzur dəhlizindən Azərbaycanla Naxçıvanı bağlayan koridordan söhbət gedə bilməz. İki sual çıxır ortaya. Nə düşünürsünüz? Ermənilərlə sülh sazişinin bağlanması nə qədər realdır bugün? İkincisi, o dəhlizin açılmasına nə qədər real baxırsınız? Çünki siz artıq Şuşaya gedib gələndən sonra müəyyən axsamaların şahidi olmuşsunuz. Elə həmin prizmadan dəyərləndirmənizi xahiş edirəm bir siyasətçi kimi. İki sual var. Sülh sazişi realdır mı? Zəngəzur dəhlizinin açılması nə qədər realdır? Bu da cəmiyyətimizi çox düşündürür. Nə yazır ki, birincisi, ermənilərin hər hansı bir ərköyünlüyü olanda biz özümüzü Moskvaya tutub deyirik ki, bəs bunlar filan şey eləmədilər, siz deyin. Bu deyil. Biz erməniləri oturtmuşduq, məsələni həll eləmişdik. Sülh sazişinə noyabr ayında onlar gələcəkdir. Bir neçə günə yəqin ki, gələcək. Təslim olacaqlar, rəsmən təslim olacaqlar ki, sənəddə oldular, amma gerçək təslimatı həll eləyəcəkdik, gələcəkdik. Koridorun açılması ilə bağlı, Miri koridorun açılması ilə bağlı Paşinyan nə qədər razı olsa da, əksinə olsa da burada Türkiyə faktoru var. Türkiyə hörmətli Sayın Rəcəb Tayyip Erdoğan başda olmağı ilə Türkiyə xarici siyasəti bundan məşğuldur. Lakin bu koridorun açılmasına qarşı olan dövlətlər də var, bilirsiniz. Yəni onlar ki, bugün Ermənistanı və Xan kəndində yaşayan erməniləri dəstəkləyən qüvvələr imkan vermək istəmirlər ki, bu koridor açılsın, o koridorun açılması onlar üçün böyük bir bəlaya çevrilir. Paşinyan sülh sazişinə nə qədər meyllənsə də, bir o qədər də daxili və xarici qüvvələrə, xüsusən Rusiyada olan, Rusiyadan gələn təzyiqlərə qarşı dayana bilməsi üçün öz etirazlarını bildirir. Azərbaycanın öhdəsinə buraxılsa, Azərbaycan məsələni yaxın vaxtlarda həll eləmək iqtidarındadır. Hesab edirəm ki, Paşinyanın deməyi və sülh sazişinin uzanmasının səbəbkarı Qafqazda deyil, yuxarıdadır, şimaldadır. Və Zəngəzur dəhlizi. Nə düşünürsünüz? Nə qədər realdır onun açılması? Çünki Paşinyan dedi ki, biz bunu verməyəcəyik. Amma bizim
üç tərəfli sazişdə o dəhlizin açılması ilə bağlı konkret bənd var. Necə düşünürsünüz? Dəhliz açılacaq mı yaxın gələcək? Mən dedim, baş nazir müavinləri səviyyəsində Rusiya, Azərbaycan və Ermənistan baş nazirləri müavinləri səviyyəsində komissiya yaradılmışdı və yaza qədər bu açılmalıdır. İndi artıq bir il tamam olur ki, ermənilər təslim olublar. Ermənilər təslim olmalarına baxmayaraq özlərini başqa cür aparırlar. Yaxın vaxtlarda dəhlizin açılmasına mən könül istərdim ki, tezlikdə açılsın, amma real baxmıram, imkan vermirəm. Yəni, əslində, proses get-gedə sanki bizim əleyhimizə çevrilir. Nəyə görə? Mən bayaq da qeyd etdim. Cəmil Babayevin Ağdəriyə öz torpağımıza getməsi biraz fikirlərdə bu düşüncəni formalaşdırdı ki, əcəba, öz torpağımıza gedib onu terrorçu kimi niyə həbs edirlər? Azərbaycan tərəfinin də bu məsələyə reaksiyası adekvat deyildi əslində. Yəni, necə düşünürsünüz? Bu proses nəyə doğru gedir? Ruslar hətta Milli Məclisin hakimiyyət yönlü deputatları, məsələn Elman Məmmədovun maraqlı açıqlaması oldu ki, necə olur? 1960 əsgər yerinə indi Qarabağda 7-8 min əsgər yerləşdiriblər. Yəni hakimiyyətə yaxın çevrələrin belə bu şəkildə dilə gəlməsi bunu göstərir ki, ya sistemli şəkildə bu məsələ ilə bağlı hakimiyyətin mövqeyi var, ola bilər ki, Rusiya qarşısında reverans əvəzinə, biraz Rusiya qarşısında öz adamlarının dili ilə görüntünü dəyişmək istəyirlər ki, Rusiya bəzi şeyləri güzəştə geçsin. Digər tərəfdən, geri şeydən, Azərbaycan hakimiyyəti ilə Rusiya arasında hər hansı bir problem mi yaranıb Qarabağ ətrafında? Nəzərə alsaq ki, son günlər Azərbaycan-Türkiyə arasında hərbi əlaqələrin də səviyyəsi müəyyən mənada artıb. Azərbaycan-Türkiyə-Pakistan üç qardaş təlimləri də artıb. Necə düşünürsünüz? Ümumi vizyon necədir, görüntü necədir, necə düşünürsünüz, nə baş verə bilər yaxın həftələrdə Qarabağda? Mən hesab edirəm ki, üç qardaş təlimlərinin başlanması, Pakistanın ayrıca müxtəlif hərbi layihələr təklif eləməsi, Türkiyənin zaten layihələri, təklifləri vardı və Azərbaycan əskərinin hərb maşınının kifayət qədər güclü çalışmağa başlaması şübhəsiz Rusiyanı da qıcıqlandırır, başqa dövlətlər də qıcıqlandırır. Mən o mənada hesab edirəm ki, Rusiyada məsələ bir Putinin sərəncamı ilə olmur ki, çəkilə qala. Rusiyada müxtəlif qüvvələr var. Müxtəlif qüvvələr təbii ki, imperiya xislətidir, imperiya planlıdır. Bunlar müəyyən mənada, deyək ki, məsəl üçün Müdafiə Nazirliyi mani olmağa başlayır və yaxud da kollektiv təhlükəsizlik müqabiləsi adı altından müəyyən bəhanələr gətirib işi uzatmağa çalışırlar. Hesab edirəm ki, bugün aparılan iş doğru işdir. Yəni, Azərbaycan, Türkiyə, Pakistan siyasəti doğrudur. Amma bu siyasəti biz mi görüb doğru deyirik? Yox. Bunu incələyən və strateji nə anlama gəldiyini bilən imperiyalar var, dövlətlər var. Onlar da bu işə ciddi şəkildə əngəl olmağa çalışırlar. Ona görə mən, məsələn, Qarabağın azad olunması, Şuşanın azad olunması məsələsinə belə baxsaq, 90-cı illərin sonu, 2000-ci illərin əvvəllərindən Azərbaycan hökuməti ciddi hazırlaşdı. Ciddi hazırlaşdı, bu tək silah almaqla deyil, həm də xarici siyasətdə düzgün addımlar atmaq filan beymən. Onun nəticəsində buranı azad elədi. Bugün də təmkinlə düzgün siyasət yürüdülməlidir. Amma bizim dövlət rəsmimiz gedib Rusiyanın Xarici İşlər Nazirinin və yaxud da hər hansı bir nazirliyinin, prokurorluğunun qarşısında boynu əyik dayananda iş tərs gedəcək. Çox təşəkkür edirəm. İzləyicilərin nəzərinə çatdırıram ki, hal-hazırda bizim yayınımızda qonağımız Aydınlar Partiyası sədrinin birinci müavini Qorxmaz İbrahimlidir. Jalə Cəfərova, Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin sədri, filologiya üzrə fəlsəfə doktoru hal-hazırda canlı bağlantımıza qoşuldu. Jalə xanımı salamlayırıq. Hər vaxtınız xeyir olsun, Jalə xanım. Hər vaxtınız xeyir olsun. Nəhayət, böyük çətinliklə qoşuldum. Hər ikinizi salamlayıram və haradasa bir 5 dəqiqədən artıqdır ki, artıq dinlədim sizi. Və əlbəttə mənim də bir vətəndaş kimi gücüm çatdığı, gücüm yetəri qədər gördüyüm, duyduğum, tanış olduğum məsələlərlə bağlı, aydın məsələdir, konkret söhbət Qarabağdan gedir. Deməyə
fikirlərim var. Hətta çox deyəcəklərim, ürəyim doldu, belə demək mümkündürsə. Baxın, mən səhv etmirəmsə, sizin proqramınızda bir dəfə səsləndirmişəm. Siz də dəstək oldunuz ki, əgər bir ölkədəki istəmirik, hərc-mərclik olsun, hərə ürəyi istəyən bir informasiyanı versin, ondan da, belə deyək də, onu da eşidən, duyan insanlar arasında çaxnaşma olsun, dövlətin başçısı ilə, dövlətin o, belə deyək də, ən məsuliyyətli vəzifə daşıyıcılarla xalq arasında bir isti münasibət olmalıdır, bir anlaşma olmalıdır, bir saygı olmalıdır. Biz bütün günü, məsələn, mən bir informasiyanı doğru dürüst almaq üçün, nə bilim, haralara baxırsan, gah Euronews-a baxırsan, bir xəbər deyir, gah başqa bir kanala baxırsan, yenə də sonucda məlum olur ki, yox, sənin eşitdiyin, gördüyün tamam başqa şeydir və baş verənlər tamam başqa şeydir. Rüfət bəy, baxın, bu yaxınlarda konkret dünən mənim əlimə bir gündəlik keçib. Məktəb gündəliyi, dərs gündəliyi. Gündəliyin arxasında Qarabağımızın işğaldan azad olan regionları göstərir, bölgələr göstərir. Çox acınacaqlı bir haldır ki, və bu böyük bir sual işarəsidir ki, bunu hansı təfəkkürlə ediblər? Orada nə Xocalının adı var, nə Xankəndinin adı var, nə Kəlbəcərin adı var, nə Laçının adı var. Öz-özümə sual verdim, əcəba, niyə? İstər istəməz özümdə belə düşünürəm ki, çünki izlədiyim də budur ki, o dırnaq arasındakı deyirəm, ekspertlər ki, gecə gündüz ekrandan düşmürlər, ancaq yarınmaq məqsədi ilə belə deyək də proqnozlar verirlər. Onların iş mən dilindən bir dəfə eşitmədim, biz Laçına nə vaxt gedəcəyik, Laçında nə baş verir. Amma gördüyümüz, baxın, gündəlikdə gördüyüm budur. Bir fakt deyirəm. 3 gün bundan öncə bir Laçından olan bir nəfərlə görüşdüm. Adını deməyəcəm, əlbəttə deməyəcəm. Ancaq bu faktdır, bu yəni oradan-buradan eşidilən deyil. Bizim bir qrup jurnalistlərimiz bir neçə ay bundan öncə Laçın koridoruna gedib qımaq istəyiblər. Görsünlər həqiqətən mi o 5 kilometr deyirlər, 8 kilometr deyirlər. O qədərdir bu Rus ordusunun ixtiyarında sülh məramı, yenə dırnaqda deyirəm. Yoxsa başqa bir şeylər baş verir. Məlum olur ki, nəinki 5 kilometr, haradasa 49-50 kilometri keçir. Və bizim orada Laçına girən yerdə, böyük bir ərazidə, bir dəmir, belə deyilir, reklamlar yapışdıran ki, bir şeylər olur. Onun üzərindəki bizim bayrağımızı qopardıblar, Rus bayrağı dağlanır. Bizim jurnalistlər bunu 48 saniyədə çəkib, efirə vermişdilər, YouTube-a qoymuşlar. Bu jurnalistlər geriyə qaydanda nə işgəncələr veriblər bu həmin o dırnaq arası sülh məramlar ağlınıza gəlməz. Təsəvvür edirsiniz, bu qədər özbaşınalıq. Mən sual verirəm, niyə bunu mənə göstərmirsən? Niyə bunlar cəzasız qalır? Bu bir. İkincisi, Şuşaya ezamiyyətlə bağlı. Baxın, bir dəfə yazmışdım, sizə də demişdim. Haradasa bir ay bundan qabaq elan verirlər, turist elanı, görün nə qədər acınacaqlıdır. Adamın biri 200 manata filan yumşaq avtobuslar sizi Ağdama aparacaq, gətirəcək. Başa düşmədim, mən ölkəmdə deməli turist kimi gedib gəlməliyəm də belə çıxır. Nə qədər gülüksən, məni 30 il mənim torpağım işğalda qalıb. İndi də Ağdamda onsuz da baxmağa da heç nə yoxdur, amma bu günləri Ağdam deyib həsrətlə gözünü yumun insanlar var. Niyə siz bunları parasız, zasız elə imkan verir öz maşınları ilə getsinlər? Və yaxud da ki, nə olar elə bunları aparasız, gətirəsiz? Buradan da bir gəlir. Baxın, buradan da ciblərini açıblar, buradan da bir qazanç məqsədi ilə gönümüzü soyurlar. Bunun başqa adı yoxdur. Və açırıq Facebook-u. Son 15-20 gündə əsasən bir adam Şuşaya nə qədər gedib selfie çəkdirərmiş və ən dəhşətlisi nədir? O adamları tanıyıram, bilirəm, özə çox gözəl tanıyıram, bilirəm. Biz tədbirlərdə, dəyirmi masalarda, məsələn, deyək ki, bu təvəzzükarlıqdan çox-çox uzaqda olsa, məcburam Rüfət bəy mən bunu deyəm. Deyək ki,
Zale Hanım getdi fevralın 26-sında. Xocalı soyqırımı günü bir çamadan bukletlə, deyək ki, Xocalı soyqırımının vəhşilikləri ilə bağlı bukletlər aparır. Təbrizdə tək başına Xocalı soyqırımını keçirdir. Fars tələbələri yığır ora, yalvarır ki, gedin bunu dünyaya anladın. Qaydanda da burada onu mən göstərəndə, həmin o adamlar ki mənə deyirdi, sənin başın xarabdır, bax belə də. Üzr istəyirəm bu ifadəni deməliyəm. Sənin başın qrijadır. Sən gözləyirdin ki, səni orada mollalar tutsun, salsın türmüyə, nə bilinə, əşi Xocalıdır da, alınanda alınacaq da. Heç öz Milli Məclisimizdə Xocalı soyqırımı tanınmayıb deyən insanlar bu günləri gedib Jalə görəndə ki, onlar selfie çəkdirirlər. İki gündən bir bayrağı belə, bilirsiniz, buna deyirlər, vətən şüvənlər. Başqa adı yoxdur bunun. İstər istəməz gərginləşirsən, istər istəməz belə deyə də o ifadələri istəmirəm, sizin möhtəbər kanalınızdan belə deyə səsləndirəm. Və kim təşkil edir bu səfərləri? Bir adam 4 dəfə, 5 dəfə gedir, nəyə görə gedirsən? Bax, nəyə görə gedirsən? Selfie çəkdirməyimi? Yəni, belə mən gəldiyim qənaət bu olur ki, bəli, buradan da kimlərsə qazanc eləyir, maddi və belə deyək də mənəvi baxımdan, yəni mən səni verəcəyəm, sən reklam olunacaqsan, amma gətir mənim paramı. Yəni rüşvət verib şüyə gedirlər, mən belə başa düşdüm. Ancaq və ancaq, başqa bunun yolu yoxdur. Yəni bilirsiniz, indi baxın Rüfət bəy, mən çox üzr istəyirəm, vaxtınızı da çox alıram. Buyurun, baxıram, sizin vaxtınız var. Baxıram, belə deyək də, oradakı selfie çəkdirənlərə gülmək, danışmaq, nə bilim, bir-birlərinə örpəklərin dəyişirlər, neynirlər. Çox izlədim. Getməyə getmişsiniz, yaxşı. Heç olmasa ayaq üstə bir himnimizi oxuyun. Bir orada, nə bilim, şəhidləri anın. Bir 10 dənə buradan bir şəhid şəkli götürün, aparın, saygı duruşu edin. Bəlkə düz demirəm. Nəsə bir video çarx orada göstərin. Orada qanlar hələ qurumayıb. Orada hələ ruhlar gəzir. Əbədi gəzəcək ruhlar orada. Sözsüz. Amma orada qanlar qurumayıb. Hələ o sıldırım qayalara ki, bizim igid kəşfiyyatçılarımız dırnaqlarını qamarlaya-qamarlaya ki, qoparda-qoparda ki, dırmaşıbları. Hələ uşaqlar xəstəxanalarda yatırlar. Hələ müalicə alırlar. Yəni, ayıbdır. Bir dənə onların adları çəkilən yox. Bir dənə onları dünyaya gətirən anaların adları yox. Bunlar belə bir-birlərinin üzərinə hoppana hoppana bayrağı biri alır, öbürsünə verir. Yəni çox gülünc, eybəcərdir. Və düşünürəm ki, Şuşanı mənəvi cəhətdən təhqir eləməkdir. Başqa bir adı yoxdur Rüfət bəy. Çox gərginəm. Bu son günlərdə o qədər gərginləşmişəm. Biri mənə deyir ki, sizi istəyirsiniz ünvan verim. Vüsal adlı birisi var. Qəhətlərə nəyin kurasiyasıdır o, mən onu tanımıram, nə o rəhbəri yerir, Vüsal deyilən birisi ad deyiblər, özün tanımıram. Siz onu bir görün, istəyirsiniz Zalə xanım telefonunu da vereyim, siz onunla mehriban danışın, nəsə bir şeylər vəd eləyin, nə bilim nələr nələr qaydanda xeyr ola, nəyə görə? Vüsal prezident aparatında çalışır, yəni o vəzifəsində... Bəli, prezident aparatında mən onu tanımıram. Bəlkə də üzdən görsəm... Mən üzr istəyirəm, sözü kəsirəm, Vüsal müəllim məndə də olan, bəli, qeytələrlə işləyir. Vüsal müəllim kimdənsə pul alıb oradan adam aparan deyil, o vəzifə borcunu yerinə yetirir. Yəni bu informasiyanı kim yayırsa yanlış yayır. Mən hesab edirəm ki, Vüsal müəllim, yəni bizdən oldu o səfərdə, hesab edirəm ki, Vüsal müəllim kifayət qədər milli, vətənpərvər bir insandır və öz vəzifəsini yetərincə yerinə yetirir. Hə, mən... elə deyiblər də, elə deyiblər. Mən Qorxmaz bəy, elə mənim dediyim gəlir ona çıxır ki, siz bunu şəffaf eləsəz, siz bunu sağlam eləsəz, onda o cür yaramaz adamlar, mən yenə də deyirəm, Vüsal müəllim, mən sizi tanıyıram və sizin ləyaqətinizə qətiyyət şübhəm yoxdur və inanıram ki, sizin dininiz 100%-dür. Amma baxın, siz niyə belə şərait yaradırsınız, niyə şübhə buraxırsınız, nəyə görə? Məsələn, deyək ki, orada bir-iki DHT rəhbərləri gördüm, biri var orada, Elnara familiyasını, Elnara soyadı yadımdan çıxıb, 2 ildir, 3 ildir bu adamın DHT-si var.
Özdeki birbaşa Qarabağla da aidiyyəti yoxdur. Mən sən nə iş gördün ki, nə işlər gördün ki sən? Bilirsiniz, insan bir şeyi tələb eləyəndə hardasa onun özünün ən birinci mənəvi haqqını hiss eləməlidir ki, mən gedimmi, getmimmi? Mən yenə də dönə-dönə bütün bax bizi dinləyəcək insanlardan, Rüfət bəy sizdən, Qorxmaz bəydən dönə-dönə üzr istəyirəm. Sadəcə bunu demək məcburiyyətindəyəm. Bəlkə mən 100-dən artıq Milli Məclisə, Mədəniyyət Nazirliyinə tarixi abidələrimizin dağılması ilə bağlı, ermənilərin əlində vandalcasına məhv olması ilə bağlı məktublar ünvanlamışam. Bunları Rüfət bəy bilir. Dəfələrlə video çarxlar eləmişəm. Londondan tutmuş Latviya ölkəsinə haralara qədər mən bunları özümdə gəzdirib və bunu mən mənəvi borc hesab eləmişəm. Düşünürəm, elə az eləmişəm. Necə olur ki, mənim kimi adam, məndən də artıq eləyənlər də var. O insanlar qalır kənarda, bu günləri selfie çəkdirmək üçün, hi-ha eləmək üçün və özü bilirsiniz, rəylər yazırlar, acıq, qıcıq, yəni çox eybəcərdi. Belə şeylərin yol açdıqca, belə hadisələr baş verdikcə, bilirsiniz, insanlarda inam ölür və sizin dediyiniz o cür prezident aparatında təmənnasız çalışan insanlar kölgə altında qalır. Bunu eləmək lazımdır. Bu qədər. Mən üzr istəyirəm. Sualınız varsa. Şüalə xanım, mən üzr istəyirəm. Bayaqları siz bir məsələyə işarə etdiniz. Bu bizim jurnalistlərin ya təşəbbüsçü fəalların Rus işğalçıları tərəfindən işgəncə edilməsi faktı. Bu haqda mən istəyərdim ki, siz danışdınız, mən şəxsən məlumatlı deyiləm. Lütfən izləyicilərimizə bu barədə imkan varsa ətraflı məlumat verək. Elə bu haqda Qorxmaz bəyin fikrini də alaq. Sonra mövzuyə qayıdacağıq. Mən deməli, şübhəsiz ki, o adamın adını verə bilmərəm. Amma mən sizə buradan insan tamaşaçılar qarşısında da söz verirəm. Eləcə də sizə Qorxmaz bəyə söz verirəm ki, mən o adamla bir ünsiyyət qurum. Əgər mənə belə bir söz dedi, Jali xanım dedi, o hətta YouTube-da da var, onların çəkdiyi YouTube-da var. Amma onlara nə cür, belə deyək də, cəza veriblər, onları nə cür cəzalandırıblar, o haqda, yəni ki, görüntü yoxdur mənim bildiyim qədəriylə. Ancaq mən yenə də söz verirəm, mən maraqlanacağım, çünki şəxsən mən də sizin kimi düşünərdim ki, bu harınlığı ictimailəşdirmək lazımdır. Və tələb eləmək lazımdır. Sən kim olursan? Heç bir şey yox idi. Deyir, 48 saniyəlik dedi Zalə xanım. O Laçın koridorunu gedən yolu çəkiblər və həmin də qoymuşlar YouTube-a. Bunları bu belə deyir, təpik yumruq davasına çıxıblar ki, siz bizdən icazə almamış niyə eləmişsiniz? Və o dalğalanan bayraq. Mən sizə söz verirəm. Hətta axşam yəqin ki, bu verilişiniz gedəcək. O vaxta qədər mən bunu tapsam, sizə atacağım linkini və siz də nümayiş elətdirərsiniz. Əgər o adam istəsə sizinlə danışmaq bu vaxtda, mütləq sizinlə... Sevə-sevə efirimizdə danışa bilərik o şəxslərlə. Hər halda onlar vətənin təəssübünü çəkən insanlardır ki, gediblər, çəkiblər, bizə imkan vermirlər, yenə deyirəm. Təsəvvür edin ki, bizim reportyorlar savaş dönəmində belə tərtərdə bombanın altında çalışırdılar, amma o savaş öncəliyə keçməsinə imkan vermirdilər. Amma bu çox önəmli faktdır. Artıq bıçaq sümüyə dayanmaq üzrədir. Artıq haranlığın, artıq dərəbəyliyin, artıq Azərbaycanın süveren hüquqlarını ayaq altına almağın son əddinə gəlib çatmışıq. Lavrovun ritorikası eyni, Zatulin eyni danışır, Tolstoy eyni danışır. Yəni, bunu hara qədər gedə bilər? Millət olaraq artıq məsələnin önünə keçməyin vaxtı gəlib çatır. Buyurun, Mən dönə-dönə üzr istəyirəm. Dönə-dönə üzr istəyirəm. Düz ikicə gün bundan öncə səhər evdə televizoru qurmuşdum. Rusiya kanalına xəbərləri baxırdım. Mən bütün xəbərləri izləyirəm ümumiyyətlə. Deməli, orada belə bir informasiya getdi. Görüntülü 2-3 dəfə. Hərbiçilərimiz dünyanın, deməli, haradakı bizim hərbiçilərimiz var, Rusiya kanalı deyir ha, təlimlərə başlayıblar. Göstərdi Qazaxıstanda və Qarabağda. Mən bərk gərginləşdim, sən mənim Qarabağımda təlim niyə keçirsən? Sən güya gəlməsən, sülh məramlısan. Bəs təlim nə imiş? Bax, təlim nə imiş?
bu informasiya 2 gün bundan qabaq öz gözlərimlə görüb eşitmişəm. Qorxmaz bəy, sizin fikrinizi alaq, sonra verilişimizin əsas mövzusuna qayıdacaq. Çox maraqlı bir açıqlama var, onu sizinlə bölüşəcəm. Jəlil xanım çox maraqlı bir məsələ dedi. Jurnalistlə bağlı mənim məlumatım yoxdur. Dəhralda yəqin ki bilərik. Amma mən də bir şey deyim ki, orada rus əskərləri olan yerdə şəkil çəkməməyi xahiş edirlər. Sözün açıq mənasında xahiş edirlər ki, amanda çəkməyin. Ruslar özlərini şıltaq aparırlar orada. Əgər şəkillərini çəksən, gəlib elə öz torpağımda, yəni Şuşanın içərisində, Şuşanın girişində onların da postları var yaxınlıqda. Çəksən, gəlib alıb sənin telefonunu atarlar və sənin orada qoruyacaq bir dövlət qurumu belə qoruya bilmir. Çox haqlısınız. Qaldı. Qorxmaz bəy, mən özür istəyirəm. Qorxmaz bəy, xatırlatdınız mənə. Həmin o adam dedi ki, qaydan baş onların aparatların zadın əllərindən alıb vurub yerə sındırmışlar. Amma və Qorxmaz bəy, amma və lakin onlar rus əskərlərini çəkmirdilər. Məndəki informasiyaya görə, indi mən onu bu günləri mütləq dəqiqləşdirəcəm. Onlar rus əskərlərini deyil, onlar o gedən o koridoru çəkiblər. Və bir də oradakı bayraq var. Sən mənim Laçınımdakı bayrağımı niyə götürdürürsən, niyə qoymursan ki, orada sən rus bayrağı dalğalandırmışsan və jurnalist istəyib çəkib göstərsin ki, ay bala, burada rus bayrağı niyə dalğalanır? Qaydan baş, bəli. Kameraların alıblar əllərindən sındırıblar. Bir daha deyirəm, mən onu dəqiqləşəcəyəm. Mən sizə ritorik bir şey deyim. Hətta Dilqən Bəykil o zaman Kəlbəzərə gedəndə ermənilər tutub bizim tərəfə qaytarsadılar, yəqin ki, bizimkilər onlara işkəncə verib həbsə atardılar. Yəni bu qədər qarşı tərəfdən müəyyən mənada onun fikrini qəbul edirlər. Dediyiniz kimi, yəni bir jurnalist gedib Azərbaycanın bayrağını çəkib, koridor deyirsən, koridorda nədir? 5 kilometr yerində koridor olmaz. İkincisi, Laçın mənim torpağımdır. Hətta ruslar bizdən xahiş elədilər ki, Laçın, Kəlbəcər, nə bilim, Ağdam bir neçə gün sonra təhvil verilsin. Mənim torpağım deyilsə, məndən niyə xahiş edirdilər? Bu aydın məsələdir. Yəni, burada danışılası şey çoxdur, haqlısınız. Mən sadəcə vaxt almaq istəmirəm. Sizin fikrinizdən razıyam bu barədə. Bir fikri hər ikinizin nəzərinizə çatdıracağım. Və istəyərəm bu məsələ ilə bağlı sizin fikrinizi alaq. Çünki çox məni təsirləndirdi bu yazı. Sosial şəbəkədə Haldun Oğruzadə adlı bir sosial şəbəkə istifadəçisinin adından paylaşılıb. Oxuyuram. Məni müharibədən sonra Şuşaya və ya başqa bir işğaldan azad olmuş ərazilərə getməyə qətiyyən həvəsim yoxdur. Getməyə də həmişə imkanım olub, sadəcə maraqlı gəlməyib. Mənim beynimdə o ərazilər həmişə 44 günlük müharibə dövründə olduğu kimi qalacaq. Məsəl üçün, bloggerlər gedib məşhur erməni futbolçusu Mixtaryanın evinin qabağında poz verib şəkil çəkdirə bilər. Burada qəbahət yoxdur. Amma onlar bilmirlər ki, Şuşaya ilk daxil olanlardan xüsusi təyinatlı qüvvələrin giziri Mehrad Niftəliyev ayağından yaralı həmin villada çığıraraq 2 günə yaxın yardım gözləyib, amma yardım Şuşaya qalxa bilmədiyinə görə qan itirmədən şəhid olub. Mənim yaddaşımda o yerlər bu hadisələrlə qalıb. Bəlkə də ona görə getmək istəmirəm ki, getsəm artıq o ərazilər mənim üçün adi əyləncə, yeyib içmək və şəkil çəkdirmək yeri olacaq. Jəli xanım, siz eşidək, sonra Qorxmaz bəy. İnanız ki, siz oxuduqca tüklərim biz oldu. Hətta məni qəhər boğdu. Həqiqətən. Hətta mən sizə bir şey deyim, Rüfət bəy. Baxın, o Xarı Bülbül festivalı keçirdiləri. Mən onda bilirsiniz nə hala düşdüm. İnanınız Allaha, dərman içməyi xoşlamayan adam, bir neçə dərman içirdim. Nə olardı o Xarı Bülbül festivalında o şəhid valideynlərdən, qazilərdən ən azı bir cərgə düzüləydi. Bəlkə düz demirəm mən. Qan töküvləri elə belə deyil, Şuşanın gedib orada selfie çəkdirmək nə var ki? Eyni duyğular da mən yaşadım. Çox kövrəldim o məktuba. Çox səmimi idi. Çox kövrək idi, həm də çox utanc verici idi. Qoy, bunu da deyim. Çox kövrəldim, çox. Qorxmaz bəyə işidək. Qorxmaz bəyə, necə düşünürsünüz? O yanaşmanı necə dəyərləndiririz? Bizim başda danışdığımız məsələ idi. Ola bilər, Jəlil xanım onun o hissəsi dinləmədi.
ora gedib selfie çəkdirmək çox haqlıdır, çox gözəl deyir. Biz Şuşaya gedərkən mən də düşüncəm oldu, yazmışdım da. Və bizimlə gedən dostlarımızdan, yoldaşlardan, məsəl üçün Əhməd Abbas Bəyli, o da birinci Qarabağ savaşının qazisidir. Öz qazi vəsiqəsini belə götürmüşdü ki, biz orada yəqin ki çıxış eləyəcəyik, öz fikrimizi bildirəcəyik. Şuşadan yəni 92-ci ildə Şuşa işğal olunandan sonra Şuşanı ən son tərk edən piyada Laçına, nə bilim hara gedib çıxmış bir insan getmişdi ora. Bir adam demədi ki, ay qardaş, sən orada neynədin? Bir TV bizə yaxınlaşıb demədi ki, bir iki TV var idi. Yaxınlaşıb demədi ki, nə baş verdi Şuşada? Siz birinci savaşında görmüşsünüz, ikincini də görmüşsünüz. Nə baş verdi? Və haqlıdır. İstər Xarı Bülbül, mən Xarı Bülbül'lə bağlı ayrıca fikrim var, onu deyəcəm əgər müsait olarsa. Xarı Bülbül festivalı keçirilən yerdə, istənilən bir tədbirdə mütləq nə olursa olsun şəhid ailələr başda olmaqla qazilər, o döyüşdə iştirak eləmiş insanların sağlığı əgər imkan verirsə, mütləq hamısı demirəm, ən azından təmsilçiləri orada olmalı idi. Buna bir mənalıdır. Və bunu biz ora gedərkən ümid edirdik ki, orada normal bir toplantı olacaq, nümayəndə orada gəlib çıxış eləyəcək və bizlərin də Şuşa ilə bağlı daşaltı əməliyyatının birinci və ikinci daşaltı əməliyyatı ilə bağlı 91-ci il, 92-ci il və 2020-ci il əməliyyatla bağlı fikirlərimizi bildirəcəkdik. Olmadı. Yəni, bir əllər var orada, imkan vermir. O cümlədən də rusların orada dayanıb ərköyünü eləməyi bəzən bizim məmurlarını demirəm, yəni mən məmurların hamısını pisləmək istəmirəm, bizim dövlət təmsilçilərinin bəzilərinin yəqin ki, əl ayağını bağlayır. Cüvəli xanım, verilişin sonuna yaxınlaşırıq, yəqin deyəcək sözlərin çoxdur. Mən istəyərdim sonda, sizin təbii ki, ilk yarım saatda zamanınız qalıb, ona görə sizi daha çox eşitmək istəyirik. Təşəkkür edirəm. Yəni, əlbəttə, mən hər yerdə, hər zaman ən birinci özümə qarşı müxalif olmuşam. Müxalif sözünü bilirsiniz də, müxalif sözü gələndə bəziləri diksinir az qala. Özünə ziyalı deyən, özünə insan deyən, nə bilim, torpağını, vətənini istəyən adam birinci özünə qarşı müxalif olmalıdır. Və çox istəyərəm ki, bugün əlində səlahiyyəti olanlar deyilən iradlardan nəticə çıxarsınlar. Biz bir-birimizə düşmən deyilik ki, əlbəttə, mən də istəyirəm ki, ən layiqli insanlar, belə deyilən, ən birinci mənəvi haqqı olan insanlar getsinlər, görsünlər. Ümumiyyətlə, hər şey haqla, ədalət tərəzisində, belə deyək də, ölçülsün. Bunları görmədikcə, İçimdə bir ağırlıq qopur, içimdə bir inamsızlıq qopur. Çox istərdim ki, bu günləri Qarabağdan o Rus dırnaqarası sülh məramlar bir dəfəli, üzr istəyirəm, başqa cür deyə bilməyəcəm, rədd olub getsinlər. Bax, bunu gecə gündüz arzulayıram və bu barədə hansı tədbir olursa imkanım daxilində fikirlərimi deyirəm. Və çox istəyərdim ki, bu istiqamətdə bizim dövlətin belə deyək də müvafiq strukturlarında oturan insanlar işlərini bu istiqamətə görsünlər. Elə get iki gündən bir şəkil çəkdir, gəl, bunu eləmə mümkün deyil. Və bir də çalışacağım ki, yazılı şəkildə, mənim əlimə iki gün bundan qabaq keçmişdi, yazılı şəkildə onlardan bir məlumat alıb, nəyə görə azad olunmuş, işğaldan azad olunmuş ərazilər arasında Laçının, Xankəndinin, Xocalının adı yoxdur. Bax, bunu mən soruşacağım, yazılı şəkildə soruşacağım. Görüm nədir? Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Azad olunmayıb, Jalə xanım. Reallıq budur ki, azad olunmayıb. Amma bizim bugün verilişimizin sizlərlə, siz dəyərli insanlarla müzakirəmizin əsas mahiyyətdə budur ki, cəmiyyətə də, dövlətə də, dövlət strukturlarına da bunu göstərək ki, bəsdir bu vizual görüntülər xatirinə çalışmaq. Bu Bakını da vizual görüntülərlə gözəlləşdirdiniz, amma çəpərin, hasarın arxasında nələr baş verir, bunu insanlar daha yaxşı bilirlər. Bugün Şuşaya gedən səfərlər gerçəkdən biraz saxta görünür. Şuşa bizim üçün müqəddəsdir. O müqəddəsliklə, bayaqları o Haldun bəyin
yazsın. Mən də kövrəldim. Mən də onu çox yanında, bax sizin keçirdiyiniz hissləri keçirdim. Biz deyirik ki, real olsun. Biz deyirik ki, saxtakarlıq olmasın. Biz deyirik ki, gerçəyi əks etdirsin. Ona görə biz danışırıq. Biz deyirik ki, bax, Laçın ərazisində, Cəlil xanım bayaq dedi, 5 kilometr enində dəhliz təxminən 50-60 kilometr uzunluğunda 300 kvadrat kilometr ərazini Rusun ixtiyarına vermişsiniz. Şuşanın ərazisi nə qədərdir? Şuşanın həmin o 27-28 kəndi ilə birlikdə ərazisi 310 kvadrat kilometr. Yəni bir Şuşanı Laçın ərazisindən götürüb Ruslara vermişsiniz. Biz deyirik ki, bu olmasın. Bunun bu qədər Rusiya müqabilində reveranslar olmasın, bu qədər Rusiya müqabilində təslimçilik olmasın. Bax, bütün bunlar odur. Bunun da arxasında nə gəlir? Hakimiyyətin iradəsi. Xalqın zaten iradəsi var, ordunun iradəsi var. Qalır hakimiyyətin iradəsi. Bu çağırışlarımız da elə hakimiyyətədir. Sonda Qorxmaz bəy də bir neçə dəqiqə eşidək. Təşəkkür edirəm. Əvvəla deyim ki, bu Rus qoşunları buradan çıxarın. Biz onun gəlməsinə qarşı olan insanları və çıxarılmasının tərəfdarıyı tələb edirik. Amma bilirsiniz, elə məqamlar var ki, Azərbaycanda onu yanlış yürüdürlər. Deyək ki, elə sözlər var ki, müxalifət dilinə, müxalifət deməlidir. Onu belə imkan vermirlər ki, desin, Rusiyanın müxalifət sayılan partiyasının lideri Azərbaycan prezidentinin ünvanına çox təhqiramiz fikirlər söylədi. Və Azərbaycanda müxalif fikirli keçmiş diplomat ona etiraz elədi. Xarici İşlər Nazirliyi hansısa bir quberniyanın, nə bilim, hansısa vəzifəli şəxsi kimi bunu təşvib eləməyə çalışdı. Bu cür olmamalıdır. Rus qoşunu bura girməməlidir. Giribsə çıxarılmalıdır. Amma təbii ki, biz hər şeyi hissinə eləyə bilmərik. Hissinə nə isə idarə eləyə bilməyəcəyik. Biz ağılla təmkin eləməliyik. Amma bunun birinci növbədə ağılla, təmkinlə hərəkət etmək hakimiyyətə məxsusdur ki, bizlərə imkan versin ki, öz sözümüzü deyə bilək. Sözü deyəni sizin kimi, nə bilim, bizim kimi, Rüfət bəy kimi sözünü deyəni, tənqid edəni düşmən elan edib siyahlardan çıxarmaq lazım deyil. Bu ölkə vətəndaşlığından biz atamayacaqsınız. Bizə Allah verdiyi canı siz ala bilməyəcəksiniz. Mən sonda bir məsələni də xarı bülbülünlə bağlı, logo ilə bağlı demək istəyirəm. Dedim Rüfət bəyə, söylədim, Vaqifin ev muzeyini, məqbərəsi ilə bağlı münasibətimi bildirdim. Bu sadəcə Sovet dövründən qalma bir şeydir, onu elədilər. Hesab edirəm ki, orada da dediyim, şəkil çəkdirənlərə də çox, yəni özüm də dostlarla şəkil çəkdirdim, şübhəsiz ki, xarı bülbülün önündə, inanın ki, zorla aparıb şəkilimi çəkdirdilər. Niyə? Çünki bizim loqomuz Şuşadır, Şuşa qalasıdır. Şuşa qalası başımızın üstündə dura-dura biz gedib xarı bülbülünə şəkil çəkdiririk. Biz dünyada PR eləmək üçün, nə bilim, loqoya çevirmək üçün istəyirik ki, xarı bülbülü nəsə eləyək. Xarı bülbülü biz Şuşanın təmsili, Azərbaycanın təmsili eləyə bilməyəcəyik. İmkan verməz, dünya imkan verməz. Amma Şuşa, bəli, Şuşa bizim loqomuzdur. Şuşa savaşı bizim dünya müasir hərb tarixində görünməmiş bir tarixdir, görünməmiş bir işdir. Daşı altı qayalarından qalxıb Şuşanı azad eləmək bir işdir. Bunu eləmək lazımdır. Xarı bülbül festivalı keçirməklə Şuşanı təbliğ eləmək olmur. Bu millətin özünə imkan vermək lazımdır, özü inkişaf eləsin. Bu millətin oğulları oranı azad elədiyi kimi bundan sonrakısını da eləməlidir. Nə Xankəndi, nə Ağdərə erməni terroristlərin əlində qalmamalıdır. Bunun üçün dövlət xalqının dediyiniz kimi, xalqının bir əl olmalıdır, yumruq olmalıdır. Bunun üçün də biz elə hər məmurdan xahiş eləməli deyilik, dövlətin vahid siyasəti olmalıdır. Mən dövləti, hökuməti, mövcud hakimiyyəti bugün ona çağırıram ki, vahid normal siyasət yürütməyə çalışsınlar. Analitik mərkəzlərə fikir versinlər, ekspertlərə fikir versinlər. Sizin dediyiniz o boş-boş danışan, üzr istəyirəm, ekspert adı ilə çıxıb, məsəl üçün, benzinin qiymətinin qalxmasını dünən bir ekspert deyilən elə dedi ki, mən utandım ki, yəni bu Azərbaycan vətəndaşı olaraq Türkiyədə olan benzinlə Azərbaycan benzini həmən-həmən eyni qiymətə gəlir. Yəni, həmən adamlar da Şuşa ilə bağlı, Qarabağımızla bağlı problemlərin yaradıcılarıdır, su səpənləridir. Çox təşəkkürlər Qorxmaz bəy, çox təşəkkürlər Cəlilə xanım. Cəlilə xanım, deyəcək sözünüz var mı? Yox, sadəcə bircə cümlə deyim ki, hiss edirsə çox həyəcanlıyam. Yəni, mən nə demək istədim? Bəli, bugün hələ o düşmən tapdağındadır Xocalımız, o Xankəndimiz. Ancaq
bilirsiniz o uşaqlara bir ruh vermək mi? Biz sual verirlər. Deyirlər, bəs biz Qarabağ deyirlər azad olunub. Yəni bunu ya hələ yazma, ya da elə ilham elə almaq üçün, uşaqları ruhlandırmaq üçün ən azından və o erməninin gözünü basmaq üçün ki, bax yazmışam ha, elə alacağam da canımı da alacağım. Bak o niyetle ben dedim. Ben size teşekkür ederim. Korkmaz Bey teşekkür ederim. Çok hoş oldu. Sağ olun. Bu günler Cüale Hanım'ın doğum gününe tesadüf edilir. Ay, tebrik ederim Cüale Hanım. Tebrikler. Sağ olun. Hele uğurlar ilerledir. Hele çok şeyler görmezsiniz. Çok sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Kalın. Sonuncu dileğim budur ki Şuşa'da Şuşalıların konağı olmak dileğiyle. Şuşalıların kapısını döyüp onların çayını içmək diləyilə, çörəyini kəsmək diləyilə bugünkü canlı bağlantımızı burada. Qazilərimiz orada bizə desin, xoş gəlmisiniz, qazilərimiz. Çox sağ olun. İnşallah. Sağ olun, sağ ola qalın. Sağ olun. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun.